Bəli, Azərbaycanımızda elə bir gözəl əzizimiz var, yaxınımız var. Adınla, sanınla məclislərimizə xoş arzu ilə istəklə gələn Səma xanımız var. Bəli, mən arzu edirəm ki, həmişə Azərbaycanımızda, elimizdə, obamızda xına yaxınlarının hamısını Səma xanım aparsın. Mən buna çox böyük məmniyyətlə, çox arzu ilə istəklə deyirəm, ürəkdən gələn təbriklərim mən deyirəm. Çünki ona görə ki, üzünüzdə nurunuz var. Ayağınızda bərəkət var. Dibinizdə, amanızda, yerdə, obada böyük hörmət var. Tellərinizdəki uzun bərəkət var. Əllərinizdə xana yaxdı var. Var olasınız. Səma xanım, təşəkkür edirəm sizlərə. Hər zaman belə gözəl toylarda görüşək. Amin deyən dillər var olsun deyək. Və sözü mən Səma xanıma verirəm. Çox sağ olun, Pərviz bəy, mənim gözəl həmkarım və əziz qonaqlar, əziz analar, bacılar. Allah bu gözəl gündən hər birinizin qapısına nəsib eləsin. Nə xoş mənə ki, mən bu günləri Turan Tovuz birliyinin sayəsində Yılmaz xanımın dəvəti ilə mən burada iştirak edirəm. Çox təşəkkür edirəm sizə ki, məni bura dəvət etmişsiniz və mənim üçün bir şərəfdir ki, şəhid ocağında mən şəhid bacısını adətdən ənənə ilə yola salıram. Həqiqətən mənim üçün çox qürur verici bir andır. Və istərdim ki, kəndimizi hamı ürəkdən alqış sədaları altında meydanımıza dəvət edək. Bir gözün incə bedimiz başlasın və deyirəm ki, süfrənizdə duz çörək, səni bəxtə bər görək. Gəl gözəlin meydana, qədəmlərin mübarək. Meydanımızı biraz boşalda, hər kəs zəhmət olmasa, əyləşsin ki, kəndimizi dəvət edək meydana. Allah məndə başı ilə rəhmət eləsin, zıbı sağ olsun oğlum. Babası oğlum davamçısı, qorbanısan yaşasın. Bizim Yılmaz var, babas dərbar yəsin. Təşəkkür edin ki, şanlı söylədi, torusunuzu görən ayrısında keçin yəsən. Şəhər ailələrinin həmişə qonurundasın, qonur sahib olasın. Eminsə, bir gün oturun səhər ağıyla. Saçında beyaz çiçəyi, sinəmdə yaz çiçəyi, qıskandırma həritləri, xınam mübarək olsun, ay gəlin. Və əzizlərim, bax elə burada da istərdim ki, xına xontalarımız da gəlsin və qızlar əlində şan buyursun meydana. Meydanımızın ışıqları sönsün, qızlarımız kəndimizin başına bir gözəl dövrə vursun yüksək təpələr. Mahnısı altında. Kəndimizə eləşdirək. Xınayın adətidir, qızlar ziyafətidir. Xına yaxılan əllər, hakimin şərafətidir. Bəxtin gözəl olsun, ay gəlin. Azərbaycan gəlin. Göydən etmiş mələksən. Sən bugün mələksən, gözəlsən. Suyun səri, yolun açıq olsun. Ay
Ay maşallah, indi də deyirəm ki, mənim gözəllərim, sizə də qismət olsun və şallarınızı üfürün, amma arzu dirək tuturun. Və meydanımızın ışıqları yansın, mən də bu gözəl qızımızı, Aytən xanımı dəvət edib xınaq axtaracaq. O yaraşıqlı oğlan var ha, səni bəyini fərq edib. O bəyimizin adını bilmiyiz. Bəlkə deyəsən, mən hamıya bir başqadır elan edeyim. Təhlükdə nə deyirsən ona? Deyib körnümün sundu. Aha, mikrofon yana. Dözəmlədik. Deyib körnümün sultanı. O körnümün sultanının adı nədir dedin? Hə. Deyir qonaqlar üçün fərd. Mənim üçün isə ömür yarım. Eşq olsun sənə. Sən getdin və gözəl yerində əyləşdin. Hal aldı belə qıza. İndi baxıram maşallah bu meydanda hamı yığılıb bura. Gəlin biraz meydanımızı genişlədik. Bir gürültülü alqışla bəyimizi dəvət edək. Və deyirəm ki, namusum varım gəlsin, qeyrətim varım gəlsin. Bax, yarın sənə ayaq üstə qarşılayır. Deyir ki, məni burada tənha qoymasın, Fərid tez yanıma gəlsin. Maşallah. Anadan atadan qızarmaq asan deyib məndən yoxdur. Deyirəm, hər şeyin dadı duzu özü olmalıdır da. Hər məclisin bir öz ləzzəti var. Amma bu məclisdə deyirəm ki, əzizinəm şirindir, yar-yara yaman şirindir. Amma bu məclisdə bəyinəməri lap şirindir. Düz demirəm, ay qızlar. İndi nə deyirsən, verim, verməyəm. Valla verdilər. Deyir, fikirləş. Az fikirləşməyə qalın. Buradayız. Məncə də, onu da deyir, buyursun yarını, günlük səni, bəh, alqışlar dayanmasın, eşq olsun, ona dayanın. Buyursun, cənnət qiyməti olan bu xınamızı, deyil, göllərə sona gəlsin, telləri yana gəlsin, kaş ki bütün qızlara, necə ki Aytənə, elədənə digər subay qızlara, cənnətdən xına gəlsin və bu xınanı mən təqdim edirəm. Ocağın hər zaman isti, bərəkətli olsun. Ömür qarın qazansın, gətirsin. Sən də dəstələ yür, dəstələ yür.